Axşamınız xeyir Qurban bəy. Axirət xeyir olsun. Azərferdə ailəsini salamlayıram, izləyiciləri İnşallah. sizdə başda olmaqla. Deməli, Qurban bəy, Hikmət Həsənovun bu həbsi barəsində bir şey demək istəyirəm. Bu, siz dünən də, o bir gündə o həkimin yazılarından verdiniz, onun orada elədikləri haqqında. Biz ümumiyyətlə 2020-21-ci ildə bu aksiyaya gedəndə bu icraçıların ancaq həbs vermişdilər. Bunun təşkilatçılar, Hikmət Həsənov və ondan yuxarı vəzifəli şəxsləri həbsini istəyirdi. Ona görə bu aksiyanı keçirdirdi prezident aparatının qarşısında. Ondan sonra bu istintaq yeniləndi. Yəni Prezident tapşırıq verir ki, yenilənsin, kimlər günahkarsa cəzalandırılsın. Bugün həmin icraçılardan başqa, mən qısa demək istəyirəm, icraçılardan başqa yenə də həbs olunan şəxs yoxdur. Heç kəs yoxdur. Təkcə mənim bir dənə ifadəm bəs eləyir və mənim ifadəmə şahid olanların ifadələri bəs eləyir ki, hikməti bir 10 il soxalar içəri. Vaqif özür istəyirəm, indi sən zərəsənmiş kimi sənə inanmaya bilərlər. Bu ifadəni verən, orada Bəli. həkim kimi iştirak edən adam ne deyir ki, Hikmət Həsənov özü şəxsən işkəncə verir be orada. Öz deyir ki, o öz, hər şey öz eləyirdi. O olmayan da ifadə edilmiş. Elə də Qurban bəy, onu bir mən də demişəm ifadələrimdə demiş. O adam məni öldürmək istəyirdi. O adamın niyyəti konkret məni öldürmək idi. Hətta may ayının 23-24-ü idi. Bizim əlimiz adımız açılmışdı, gözümüz açılmışdı. Bizi düzmüşlər plasda, onda müddətdən artıq xidmət edənlər təxris olub getmişdi. Plasda gizir və zabitlər idi. Hardasa 70-80 nəfər idi. O indi oradan aparmışlar şeyə adı nə idi? Hər polisə, nə bilim prokurorluğa, hospitalda olan var idi. Yəni dağılmışdı da indi orada birazca sağlam kimi qalan bizlər idik. Onda Hikmət Həsənov gəldi ora, o qədər zabit çizir şahiddir. Onların heç biri dananmaz o söhbəti. Hamısı şahiddir. O adam məni orada Qarabağ kanalında deyir, səni boğub da varsa öldürəcəm, sən buradan çıxmayasın. O qədər zabit çizirin yanında, onlar ifadələrində de deyiblər bunu indi, yəni hardasa bir 10-15'i deyib. İndi o birilərdən soruşmayıblar deməyib, ya nə tərsə. Ama görüblər. Ondan sonra o mayın 23-24-dən sonra məni saldırdı qəfəsə. Həmin günü saldırdı qəfəsə. İndi bu gün nə demək istəyirəm Qurban bəy? Biz aksiya elədik, narazılığımızı bildirdik ki, bu işin təşkilatçıları qalıb qırağda 3 nəfər, 5 nəfər gizir, leytinat, yetim, yüsürü tutmaqla bu iş şey olan deyil. Onların heç birinin ixtiyarı yoxdur. Bizi həbs eləyə və yaxud da bizə işgəncə verə, öz başına hərəkət eləyə. Qeyri-mümkün bir məsələdir. Bu gün yenə bu istintaqın apardığı nəticə həmin nəticədir. Mən Hikmət Həsənov həbs olunmayınca nə Qasım Məmmədova inanmıram, nə də Xanlar Vəliyev nə idi, Kamran Əliyev. Çünki təkcə mənim ifadəm və mənim şahidlərimin ifadəsi Hikməti 10 il içəri salmağa bəs eləyir. Bunu eləmirlərsə, yəni bunlara nə qədər özümüzü aldadaq, deyək ki, bunlar belədir, elədir. İnanmaq olar, yəni bunlar eləyəcəklər. Eləmir də, fakt eləmir. Nətər olaya bir dənə gizir, leytinat, nə bilim, zabit bir əsgərə bir şillə vurur. Ona reski bir dənə görsün ki, 4 ay qəti həbs imkan tədbiri seçib salırlar içəri. Ondan sonra başlayır şey, iddia istintaq. Vali bəy, o vaxt Ramin'in bir ifadəsi var idi. Bir də onu yada salaq. Aparanda bak indi bizim böyle komandiri var idi. Kaptan Yusupov Zamin. Belki de öz deşidir. Bu dəqiqə hal-hazırda getdi döyüşdü. Çağırdılar getdi döyüşdü. Onu da döydülər. Onu da pis günə salmışdılar. Nətər deyim. Onun nətdə mənim gözümün qabağında başına tapançanı dirədi.
Ay zat alın bundan. Görüş dedi şu yok. Tapantarı bak burada attı. Bak güllə burasını sildi getdi. Kim elədi onu? Hikmət Həsənov. Kim eləyəcək? Hikmət Həsənov özü şəxsən elədi o hərəkəti. Bəli, şəxsən özü. Kaptan Yusubov zaminə. Qasım Məmmədov, Ramin sizə eşidirsiniz ha? Dindirmişsiniz bu epizodla bağlı. Sual vermişsiniz mi ki, ay Ramin Sayev, sən Azərbaycan efirində canlı efirdə yüz minlərlə milyonlar Azərbaycan ne belə deyimsən? Bu barədə nə deyə bilərsən? Sual vermişsən mi? Niyə verməmişsən? Ah, Hikmət Həsənov tapancı əlində loturuq edib orada. Atıb, adamın deyib, atıb, başını deyib, sıyırıb gedibdi. O zamin harada deyib? Qurban bəy. Zamin işləyir. Hələ. Xahiş edən bir şey deyim. O vaxtı mən dəfələrlə bunu bəlkə də bu verilişdə demişəm, yenə deyirəm. Bu Fuad Ağayevgilin, Cümşidov, Ağdadaşov, Cavidgilin işində mən orada zərər çəkmiş olmuşam. Onun hökmü mənim əlimdə olub da. Mən orada görmüşəm. Bax, mən bunu dəfələrlə demişəm burada. Görmüşəm ki, bizim tərtər işi 2017 may ayında olub. May ayında. Fuad Ağayevin orada bunkerdə, Ağdamda, Ocaqverdiyevin rəhmətliyin öldüyü yerdə. Güllələr atıb tapancasından. Onun gilizinə kimi hamısı ekspertiziya rəyləri var o hökmün içində. Fuad Ağayev atıb. Amma silah təhkim olunma var ha. Silah təhkim olunma 2017-nin iyul ayı üçündür. Həmin silahı 2017-nin iyul ayı üçün Fuad Ağayevə təhkim ediblər. Fuad Ağayev həbsdə olurlar. Bəs onu Fuad Ağayev may ayında o silahdan necə istifadə edib atıb? O deməli may ayında o silah Hikmət Həsənov olub. Yəni ona görə onu Fuad Ağayevə iyul ayında təhkim ediblər. Bunlar helə lotuluq eləyiblər. Orada yəni bunlar üçün bu, mən bunu dəfələrlə demişəm. Bunlar özlərini elə apardılar ki, yəni bunlara sabah bir gün milli qəhrəman veriləcək. Hamısı milli qəhrəman olacaqlar. Bu nə qədər çox bura vətənə xəyanətlə adam gətirsən, yəni sən milli qəhrəmansan. Qırmızı işıqda keçən şoferi basıb gətirirlər ora. Uşaq maxedi dişi ağrıyır, icazə istəyir dişin çəkdirməyə basıb gətirirlər ki, aradan çıxmaq istəyirsən. Deyə bizdə Sadıq Vasif var idi, gizir. Keçən də məhkəmədə danışdı. Niftəliyev Rəşid eləyib onu. İcazə istəyib kişinin sabahat günüdür. Ayda bir dəfə zabit gizirə postdan düşməyə icazə verirdilər. 3 həftədən bir, belə deyək. Ad gündür, icazə istəyib ki, sabahat gündür. Gedim ailəmin yanına. Ayda bu şübhəlidir, qaçmaq istəyir. Tutub aparıb soxub ora. Yəni belə-belə şeylər çox deyə çox. Heç nədən də elə, yəni kim kimin qarmağına keçdi, mənə qəhrəman verəcəklər. Qərib o Rövşən orada, səhv eləmirəmsə Turan İbrahimlinin taburun zampaliti olub. O da o işkəndiyi adam daşıyanlardan olub. Ardısa bir 3-4 gündən sonra onun özünü də salıblar işkəndi orada. Bizi ilə bir yerdə deyə bir axıra yaxın xeylə orada şey elədi. Nəm sıra hazırlığı zaten orada gəzirdi. Qəribov Rövşən, Qəribov Rövşən. Rövşən Qəribov? Bəli, bəli. İndi şeydədir, haradasa xidmətdədir, səhv edirəm, bilmirəm dəqiqliyi. Bu adamdır bu, Rövşən Qəribov. Bəli, bəli. Bəli, qurban bəy, bəli. Mən niyə bu günlər, dostlar, bu tərtər mövzusu deyil ha bu gün. Tərtərlə bağlı biz xüsusi mövzu aparmırıq bu gün. Mən xalqın birləşməyi üçün, bu rejimə qarşı mübarizənin zəruriyyini bir daha sinandırmaq üçün faktları da göstərirəm ki, ortada bu qədər fakt ola-ola ilə belə tədbir görmür. Bu adam dövləti idarə eləmir. Bizim hamımızın həyatı təhlükədədir. Bu cinayətkarlar yenə vəzifədədirlər.
Xanlar belə rüşvəti yığmağında davam edir. Şəfaət İmran rüşvəti yığmağında davam edir. Mahid Barxadırov yenə silah əlində notluq edir. Hikmət Həsənov aparmaq olan məktəbə bu dəfə cavan oğlan uşaqların üstündə ki, kimisə zorla, kimisə cinsələqə doğru, kimisə saat al, özüm necə elə. Bu dəhşətli bir şeydir, bu millətə qarşı qəsddir. Ona görə mən deyirəm ki, hər biriniz bugün özünüzə sual verin. Mən mədəni xalqın nümayəndəsəm yoxsa yox, bu vəziyyətə mən dözməliyəm yoxsa yox, dözməməliyəmsə bunun getməlidirsə neynəməliyəm? Və ətrafdakı insanların danışın. Biz çox, yenə deyirəm, yol görsətdik. Biz çox səbir nümayiş elətdirdik, əzizən vətənlər. Dedik, yox. İtin qəlbini, quyruğunu qəlbə qoymaqla düzəlməz. Mən bunu belə başa düşdüm, gördüm. Bu rejim dəhşət düzələsi deyil. İlham Əliyev varvadı. Tərtər cinayəti törədənlərin müdafiə ilə məşğulurlar. Kamran Əliyev onları mükafatlandırmaqla məşğuldur. Həbsələməklə yox, dostlar. Qasım Məmmədov, mən bu ifadəni belə oxumuram sizə. Mən sizə bir daha sübut eləmək istəyirəm ki, bu qədər açıq aydın faktlar ortaqda ola-ola bu rejim cinayətkarları müdafiə edir. Niyə bu qalmalıdır hakimiyyətdə? Niyə getməməlidir? Niyə biz özümüz insan kimi yaşamamalıdır? Mən onu bilmək istəyirəm sizə. Biz heyvanıq, biz vəhşi, özümüz dəyərmə batarmıq ki, bizi bu adamlar belə dairəmədilər. Valide xanım qoşu, Valide xanım xoş gördük. Axşamın xeyir Qurban bəy, hər birinizi salamlayıram. Bizi dinləyən bütün dünya Azərbaycanlıları kimliyinə, milliyyətinə, vəzifəsinə asılı olmayaraq haqqın yanında olan hər bir kəs salamlayıram, axşamın xeyir olsun deyirəm. Qurban bəy, yəqin Vaqif də ona görə qoşuldu ki, siz 120-ci maddəni deyirdiniz ki, orada axı şəxsən məhkəmədə indi Vaqif bütün məhkəmələrə gəlmir, amma mən məhkəmələrə hansısa iştirak edirəm. Vaqif düz deyir, oradakı olan hərbçilərin əksəriyyəti Vaqif dedin təsdiqlədi ki, Hikmət Həsənov tapançanı dirədi Vaqif Abdullayın başına dirədi ki, səni ağır təhqir söhüşlərlə bu öldürmək istə dedilər, hələ bu ifadəsin bəxs dediz, orada oxuduz ki, ifadəsi alınanacaq alın, sonra ölər ölsün, qoy ölsün. Bircə öz əlihinə ifadəni alın, bu desin mən düşməni işləmişəm, sonra nə olur olsun. Ona görə yəqin ki, qoşuldu. Elə mən də ona görə qoşulmuşam. Bəzi fərqlər yenə təkrarlamaq istəyirəm. O hərbçilərin hər biri Vaqif dediyim gəldi orada məhkəmədə təsdiqlədi ifadəsindəki. Hətta deyib ki, Vaqif Abdullayev bilmirəm, burada dedi deməz, deyir ki, sən buradan sağ çıxmayasan, çıxışın yoxdur. Burada işgəncədə sağ qalsan da, onun hərbçi yoldaşları Vaqif özü də danışıbdı. Məhkəmədə ifadəsində dedi, ayağını daşı bağlatdırıb atdıracam kanala, deyəcəm ki, erməni işləmişdi, utancından özünü atdı. Kanalı özünü öldürdü. İndi Vaqif Abdullayev özü bilmirəm, dedi onu demədi. Amma hərbiçi yoldaşları hər biri orada təsdiqlədi. Özü desin, sonra mən davam eləyəcəm. Elə olub, Qurban bəy, elə olub. Mənim bayaq dedim də, 70-80 nəfər zabit cizir mənim. Belə deyim, zabit yoldaşlar, hərbiçi yoldaşlar şahid olub bu söhbətə. Burada onu deyirəm ki, yəni tək mənim ifadəm və o həmin zabitçilərin ifadəsi şahid kimi bunun elədiyinə elə bunun həbsinə nə bilim 10 il, 15 il nə qədərsə nəm həbsinə polnu bəs eləyir. Ancaq bu adam həbs olunmur, olunmur nə qədər insanı çağırıb oradan boş-boşuna elə bir ki ifadə alıblar. Hikmət mövzusuna toxunulmayıb. Vüsal mövzusuna toxunulub, maxillərə toxunulub, sata da toxunulmayıb, sat da öz yerində. O şey, Cəfər Seyidovdur, yoxsa, hə, Cəfər Seyidov. Atası da nəm, Seyid Ərzovdur, o şeyin, məhkəmənin şeyin. Sata da toxunulmayıb. Mənim satın üzvü öz bıraxılışım, Rasim Ələkbərov haqqında nə qədər ifadəm var orada. O, mənə verdiyi şəxsən işgəncələr haqqında. Yəni, toxunulmayıb da tutmur. Bu da mı hikmətdir? Yox, deməli, yəni, bunların başında dəyanan qüvvə qoymur bunlar tutulmağa. Bu, yəni, hikmətdir, deyim ki, hikmət öz gücünə dəyanıb tutulmur, həbs olunmur. Bu, inanılası bir şey deyil. Rasim Ələkbərov mənim rəhşim idi, kaptan idi, satda idi. O boyda ifadəm var, şahid ifadələr var, bu adam tutan yoxdur. Demək ki, bunları qoruyan bir əl, bir qüvvə var. Yoxsa hikmət generaldır, ola bilər korpus komandiridir,
O korpus komandiri olduğu vaxtda yediği qədər yiyib, yığdığı qədər yığıb. O korpusda o vaxt mən hər prokurorluğa bir dəfə gəlmişdim, orada bir tanış zabit var idi müstəntiq. Elə belə zarafat yana deyir ki, eşitdim birinci korpusda bankomat sistemi eləyiblər. Ben de öyle bir təəccüblü soruşdum nəyin? Dedi ki, yani hansı vəzifəyə getmək, rütbə, zat, bankomat sistemi ilə. Orada vırırsan knopkanı, pulu ödəyirsən, gedirsən vəzifəyə. Hikmətin baxdı. Onu mənə hər prokurorluqda bir müstəntiq var. Yani münasibətim olan adamdır. Elə o vaxtda, yani o deyirdi. O hikmət oradan yığdığını yığıb. Yediğini yiyip belki de indi onun gücü pulu var ki harda sözünü hardansa koruyor. Ama bu Rasim Ələsgər o, Ələkbər o. Kaptan idi bu satın. Kaptan. Mənlə oxuyub. Bunun o boyda gücü yoxdur. Bu döyüşçü olub beləsiylə. Maaşları olub öz yerində. Yani bunu tuta bilərdilər. Demek ki bunları koruyanlar var. Rasim Ələkbərov getsə başkasının adı çəkiləcək. O getsə başkasının adı seçilir. Belə belə üzü yuxarı gedəcək deyənə düz aşağıdakına kimi bunlar qoruyurlar. Belə əvvəlki 5 bir qor Mikhailov gül, Maşiyev Sənangil, Qəhrəman Sabir gül. Bu həmin fiqurlardır, elə həmin fiqurlarda oynadırlar. Əlavə ora fiqur qatmırlar ki, ola bilər biri də artıq. Bax belə bir şeydir. Eyni məsələdir. 2017'den bəri eyni adamlardır. Vagif Bey, dünən də mən dediyim, göstərdim də bəzi ərizələri. Əgər zərərçəkicilər gəlib orada mənim şikayətim yoxdur yazırlarsa, lap deyək ki, bunu Qasım Məmmədov, Xanlar Vəliyev, bunlar razılaşıblar, belə bir oyun qurublar. Ki, zərər çəkmiş ərizə vətənlər, diqqətən fikir verin, görün nə proses gedir bu ölkədə. Zərər çəkmiş deyir ki, məsələn, məni hikmət vurub. Məni eşidəndən hikmət verib. Mənim övladımı öldürübdür Teymur Məmmədov. Teymur Məmmədovundan Hikmət Həsənov həbs olunmur ki, onların işində Valide xanım ya bir başqası zərər çəkmiş kimi tanınsın. Ama məhkəməyə el adamları verirlər ki, bu ümumi cinayətin icrasında iştirakçıdır, 100% iştirakçıdır. Misal üçün, deyək ki, biri adam gətirib. Biri əl silah qapıda dayanır, biri bir arxadan qolunu tutur, biri nə bilir gözünü bağlayıb. Təbii ki, gözü bağlanan adam onun arxasında duran, onun qolunu bağlayan adamı görmür. Ona görə gəlin məhkəmə deyir ki, mən səni tanımıram. Halbuki istintaq araşdırıb, hamını müəyyənləşdirib peki kimindir, hamını, hamı rolu bəllidir artıq. Amma məhkəmə elə verirlər ki, zərər çəkmiş gəlir, orada gördüyü adamı tanımır. Bəli. Əvvəlcədən də müstəntiq izah eləməyib ki, bu adamı mən verirəm məhkəməyə, sən də zərər çəkmiş kimi tanıyıram. Niyə sən zərər çəkmiş tanıyıram? Bu kimdir səni nəzərə vurub? Bu izah olunmuyor, bu işəsə. Elə bir sanki belə bir əvvəlcədən razılaşma ediblər ki, biz aparaq işi, milləti sakitləşdirək, millətin qəzəbini yatırdaq müvəqqəti olaraq, göndərək məhkəməyə, orada da zərər çəkmişlər, orada deyir ki, tanımıram, bilmirəm, iş dağılacaq, açın buraxın, ya yüngül cəza verir, qutarsın, geçsin, bundan bitsin və salam. Mən öz işimi gördüm. Baxın, cinayətçini ləğv elətdirdim, geri istinad qrupu yaratdım, iş apardım, həbs elədim. Sən də öz işimi gördün, açdım, buraxdım, qutar yetdi bu ilə də. O vaxta qədər də biz zərər çəkmişləri ələ alarıq, şantaj edərik, pulla, vəzifə ilə, işə bərpa ilə, 15 manat pulla, nə ilə, bir-bir üzə qoymaqla, şantaj eləməklə, parçalar qutab gedə vəssalam. Bunlar belə bir ssenar hazırlayıblar. Ama qanmırlar ki, ha ki, onun öz oyunu var. Ha ki, Allahın öz oyunu var. Biz de imkan vermeyiz ikisi böyle həyasızcasına bu milletin namusuna sataşıb, sonra alçaq gədələri müdafiə edəsiniz, birbirinizi müdafiə edəsiniz. Mənim gördüyüm budur ki, Kamran Əliyev də, Qasım Məmmədov da boğazdırlar. Üz istəyir ifadəyə görə. Xanlar Vəliyevin qarşısında boğazdır, boğaz. Bildiniz ne demek istedim? Ona göre dilleri karnında değil, iş görebilmirler. Xanlar bile bunlar Hocam hamısını. Bütün hərbi məhkəmə sistemi elə bir kimi itdi, zənciri de xanların əlindədir. Açır, bırakır, uzadır, bırakır. Fas komandası verir, tut, tut, bırak, bırak. Bu da ölkə bu vəziyyətdədir. Bu rejim yaşayabilmez. Kurban Bey. Buyurun. Kurban Bey, bağışlayın sözü kəsirəm. Bir söz bunların bu dəqiqə
Bunların diyende yani bu işle bağlı, bu terter işle bağlı oyun oynayanların bu dəqiqə bütün oyunların pozanın 90% sizin hüquqşünas olmağınızdır. Çünkü siz de hüquqşünas olmasaydınız, vallahi elə bunlar elə belə də deyə istədikləri kim gedəcəkdi. Yani sizin bir de Allah tərəfi bizim için belə bir vergi odur ki, yani sizin bizi marifləndirən şəxsin hüquqşünas olmağınızdır. Bu iş ne cür aparılmalıdır, ne olmalıdır? Böyle yani deyirsiniz bunları. İzah edirsiniz da, axırı azdan çoxdan qavrayan ne cür qavrayırsa başa düşür. Bir daha bunların elə başlarına bəli olan bir şey demək olar ki budur. Yoxsa bunlar istədiklər ki, vallahi bizi yani, ne cür istəyirsə oyun oynayacaq. Hiç 19 nəfər də bırakmayacaklar ki. Tabii. Allah hakkı bırakmayacaklar. Kurban Bey, bir fikrimi bildireyim. Buyurun buyurun buyurun. Söz sizde Kurban buyurun. Bey, demeli Məhərrəm, Nimet Məhərrəm ol, benim oğlumun önünde hemşe dirəşir, efirden de deyibdi. Yazıb da hem de niye getirmiş de hala tələb edildi, mənim yanında Qasım Məhməd onu tələb edib. Benim oğlumu en ağır işkenceler verilen birinin adı Rəşad Məhərrəmov olubdu. Demeli Rüstəm Mələskərovun adı yoxdur benim oğlumun ölümünde. Aparıb Rüstəm Mələskərov qoyub ora, ama Nemət Məhərrəmovun yanında, gözünün qabağında benim oğluma işkence veren Rəşad Məhərrəmovu ora koymuş ki, mən tanıyam onun orada canını alam. Kurban Bey, siz mən deyirəm ki, bu bir oyundur, siz elə, bəs deyirsiniz ki, bu hüquqi tərəf var, mütəşəkkil dəstədir, hamısı cinayətkardır. Elə deyir, bunlar hazırlanmış bir qurğu, bir oyun qurublar. Her defa da vaxt aldıqca ki, bir ay gözlüyün yaxşı olacak. Her defa da vaxt yaxşı olacak deyəndə nəticə neyinə nəticələnir? Baxıb görür ki, biz zərər çəkənlər dağıtmaqla məşğuldular. Bunlar bincə siz çok güzel, bax indicə açıqlamanı çok güzel verdiniz. Ki, bunların niyeti budur. Tanımadıkları koyup gəlib ora. Məsəl üçün, bugün Elnur Fəzayi bir mayın baş qarşı yazdı. Deyir, Valda xala, mən orada heç kəs tanımıram. Mən nə yazmalıydım ki? Mən şikayetçi olduğum adamı yazmalıydım da. Bu qurul özlerinin qurduğu Xanlar Vəliyevinə, Kamran Əliyevin, Qasım Məmmədovun, Şəfaət İmranovun oynadıkları bir oyundu bir yerde. Mənim gördüğüm nəticə, son nəticə budur. Yazmışsan, ifadən almışsan, həkimin ifadəsini oxudunuz Qurban Bey. Tək o həkimin ifadəsi və yaxud da ki, Anar Allahverdiyevin ifadəsini mən oxudum. Elxan Ağazadənin, bunlar güya ki göndəriblər şeyə, tibb mərkəzinə. Xeyr, Elxan Ağazadə də orada ölübdür, Mehman Hüseynov da orada ölübdür. Qafarov Salih de orada ölümcü da elə son nəfəsində xırıldaya xırıldaya pəncərədən atdılar. Və yaxud da ki Qafarov Salih'in özü. Bunların en azından o birilərin güya Elxan Ağazadəni baxın. Anar Allahverdiyev deyir ki ölmüş bir vəziyyətdə dedik o gerek bu doğrudan mı ölübdür? Birinci deyir sol qolunu vurdular kökdən qırdılar. Sonra keçdilər o biri qolunu qırdılar. O deyir kolu kaldırıp kırılan vaxtı ağzı üstüne çöndü. Kan içine o kadar dolmuş ki kan kustu ne kadar. Ağzından kan töküldü. Bəli.